Və siz bayaqları vurguladınız ki, sizə dedilər, o vaxtı ev istəyənə dedilər, əlin cibində olsun. Bəli. Kim dedi? Qurban müəllim. Qurban müəllim kimdir? Ehtiqat müəllim, regional direktor. Qasınkomun nümayəndələri. Bəli. Və sizin də əliniz cibində olmadı. Mənim imkanım olsa uşağımı müalicə elətdirərəm də, ona niyə bilirəm. Ağdam rayonunda məcburi köçkün olan Quliyev ağalar ailəsi ilə birlikdə Kürdəmir rayonunda məskunlaşıb. Gördüyünüz bu yataqxanada öz ailəsi və övladının ailəsi ilə birlikdə qalan tək ailədir. Digər köçkünlər kimi onların evlə təmin edilməməsinin səbəbi şikayətçi rüşvət verməməsi olduğunu bildirir. Mən Quliyev ağalar Xanlarıoğlu, Ağdam rayonundan məcburi köçkün düşəndən Kürdəmir rayonunun peşə məktəbinin yataqxanasında məskunlaşmışam. Hal-hazırda da bu yataqxanada məskunlaşırsınız. Hal-hazırda da bu yataqxanada yaşayırıq. Bəs mən baxıram, baxın, bu yataqxanada təkcə siz məskun yaşayırsınız. Niyə siz qalmışsınız ki? Və Kürdəmirdə də evlər paylanıbdır. Çünki bizi təmin eləmədilər. Niyə vermədilər sizə ev? Bizi ona görə təmin eləmədilər ki, iki ailəni bir yerə yığıb, üç otaqlı evlə təmin edirlər. Aha. Ona da uyğunlaşmadı. Siz de dediniz ki, mənim ailəmə ad verini verin de. Bəli, etiraz elədik. Sizin bir övladınız, bir kızınız, bir övladınız var da, bir oğlunuz var. Bəli. Aysa, özünüz de ki, birinci grup əlilsiniz. Birinci grup gözdən əlilsiniz. Ki gözdən əlilsiniz. Bəli. Və övladın da skaliyoz xəstəsidir. Uşaqla yataq xəstəsidir. Oğlu. Bəli. Və bu vəziyyətdə də qalırsınız. Bəs müraciət elədiniz mi? Bəli, bütün qurumlara müraciət. Nə dedilər? Heç bir şikayətimizi dinləmədi. Və hamını da yığla təksiz qaldınız mı burada? Bəli, hamını da köçdülər, getdi, bizə tək qalmışıq burada. Bu zibilxananın içində. Rövşən Rızaevin, Qaçqınkomun sədri Rövşən Rızaevin qəbulunda olmuşsan mı? Bəli, martın 10-da onun qəbulunda da olmuş. Nə dedi Rövşən Rızaevin? Dedim, komitəyə göstəriş verəcəm, təmin olunadsa. Artıq üstündən 4 ay keçibdir. Ha, bugünə qədər də heç bir nəticəsi olmayıb. Və siz bayaqları vurguladınız ki, sizə dedilər, o vaxtı ev istəyənə dedilər, əlin cibində olsun. Bəli. Kim dedi? Qurban müəllim. Qurban müəllim kimdir? Ehtiqat müəllim, regional direktor. Qasınkomun nümayəndələri. Bəli. Və sizin də əliniz cibində olmadı? Mənim imkanım olsa uşağımı müalicə elətdirərəm də, ona niyə bilirəm. Əməliyyatına aldım. Və hamı da köçürdülər, götürdülər, apardılar. Təksiz qaldınız bu binada. Bəli, bugünkü günə kimi də buradayım, qalmışam. Sanki bu binanın gözətçisi sizsiz. Bəli, peşə məktəbinin nəzarətçisi. Evlər nə vaxtı paylandı Kürdəmirdə? Yanvar ayından. Artıq 6 aydır ki, 7 aydır ki, cəmaat çıx gedib burada. Bəli, 7-ci ayının içindədir. Bəs burada necə qalırsan? Özün də birinci qrup əli, gözdən əli. Çox çətinliyim. Övladın skaliyoz xəstəsi. Çox çətinliyim. Olmazın çətinliyim, üzləşib. Məcburam da qalma, hara getməyə yerimiz yoxdur. Və həm də buralar zibilxanadır. Özə Kürdəmirdə virusun yayılan ocaqlarından biridir. Antisarral bir vəziyyətdədir. Hamam yox, ayaq yolu yox. Heç heç bir şey. Deyir, bütün qurum hamısı göz qabağındadır şəraitin. Deməli də. Bəs Rövşən Rızaevdən başqa kiməsə müraciət elədinmi? Bəli, prezident aparatına müraciət eləmişdim. Birinci xanımımıza müraciət eləmişəm. Korrupsiya idarəsinə müraciət eləmişəm. Nə dedilər sizə? Heç birisindən bir cavab ala bilmədim. Dəfələrlə yazmış hamısına, yazılı şəkildə müraciət eləmiş. Bütün sənədlərdə əlimdədir. Doğrudan da çox acınacaqlı bir durumdur. Qaçqınkomun sədrindən də xahiş edirəm, Rövşən Rızaevdən. Bir gün ailəsində götürsün, gəlsin, qonağımız olsun. Görüm qala bilərmi, o burada bir gecənir. Ki gəlsin bir gözlüklə bu bütün şəraitimizi görsün. Yəni deyirsiniz, dözülməz vəziyyət. Dözülməz bir vəziyyətdir burada, bəli. Hətta siz təklif eləmişsiniz qəbulunda ona. Bəli, təklif eləmişim. Nə dedi sizə? Dedi, gedin, məşğul olacaq komitə. Biz 4 ay döcə. Bugünkü günə qədər də heç bir nəticəsi olmayıb. Rəsmən özünün qəbulunda olmuşam, martın 10-da.
Heç bir köməkli deyiləm mən? Xeyr, heç bir köməklik de olum. Neçə ildir obstildə yaşayırsınız da yataqxanada? 95-ci ildə. 25 ildir? Bəli. Və sizdən sonra da gələnlər aldı getdi? Hamısı. Dürəm, bütün ayrılanlar da alıb hamısı. Nəinki hələ... Bütün problemlərin hamısını həll elədilər bir bizdən başqa. Ona görə ki, mənim imkanım... Hətta sizin qardaşlarınız, bacınız da burada olurdu, onlar da köçdü getdi. Bəli. Bir dənə siz qalınız. Bəli. Qəsdən yaradırlar bu problemi. Kim yaradır qəsdən sizə bunu? Qaçqın Komun nümayəndələri. Kimdir nümayəndəsi Qaçqın Komun? İstəyir regionalının direktoru, istəyir Dövlət Qaçqın Komundan gələn nümayəndələr, istəyir buradakı icranın köməkçiləri, hamısı. İstəmirlər siz ev alasınız? Xeyr, yəni imkan olmadığı üçün. Pul olsa düzələr hər şey, amma o da ona imkan yoxdur. Hətta mən biləni Qaçqın Komun yüksək vəzifəli şəxsi Eldar Zeynalov deyib evdən ötəni gəlməsənsə girmək içəri, eləmi? Bəli, 4 dənə polisi saldı üstümə, otaqdan çıxartdı, zaxtırdı bayra. Eldar Zeynalov? Bəli, Eldar Zeynalovun özü. Mən devlət başçımızdan xahiş edirəm, birinci xanımımızdan xahiş edirəm, Rövşən İzayevdən xahiş edirəm. Mənim birinci qrup əlil olmağımı, uşağımın yataq əlil olmağımı nəzərə alıb mahkəmə eləsinlər.